Salam əziz izləyicilər, mən bugün sizə yeni bir proqram haqqında məlumat verəcəm. Proqramımızda bizdə nələrdən söhbət gedir, nə üçün istifadə edə bilərsiniz, onu izah edəcəm. Deməli, bizim çoxumuzun telefonumuzda kifayət qədər şəkillər var, videolar var və mahnılar var və bəzən telefonumuz bizə bunu icazə vermir, bizə məcbur halda həmin şəkilləri, videoları və s. xatirələri silmək məcburiyyətinə qalırıq və bunu telefonun yaddaşından sildiyimiz üçün bir daha həmin şəkillərimizi qaytara bilmirik. Mən sizə bugün həmin şəkilləri necə telefonun yaddaşından təmizləməyi, lakin yaddaşınızın telefonun yaddaşını da genişlətməyi sizə izah edəcəm. Bunun üçün bizə Drive proqramı lazımdır və mən Drive proqramına daxil oluram. Gördüyünüz kimi 3 rəngdən ibarət 3 bucaq kimi bir proqramdır. Göy, yaşıl, sarı rəngli və Drive-ı necə istifadə etmək olar? Bunun üçün bir Gmail səhifələrimiz olmalıdır. Mən izah üçün bir neçə Gmail səhifəsi açmışam. Gmail-i açmağı çox adam bacarır. Yəni, bunu burada izah etməyəcəm. Gmail-i, mən bir neçə Gmail-i açmışam. Siz aça bilərsiniz. Bunun üçün başqa bir hesab əklə toxunub Gmail aça bilərsiniz. Lakin mən Gmail açmıram. Yeni Gmail açmıram. Göstərirdim ki, haradan açırlar? Aşağıda adam şəkli var, deməli yanında üstə gələk. Həmin işarə vasitəsilə Gmail açmaq olar. Yəni, hər birinizin Gmailiniz var. Mütləq ki, WhatsApp, Facebook, Instagram işlədirsiniz. Gmail şifrəsini də özünüz müəyyən edirsiniz, bilirsiniz. Bəs bura şəkilləri necə əlavə etməliyik? Deməli, dostlar, bura şəkli buradakı üstə gələk işarəsi ilə əvəz etmək, yəni yükləmək olar, burada yüklə toxunursan və telefonun qaleriyası gələcək. Lakin buradan çox adam telefonun qaleriyasından yükləməyə çətinlik çəkir. Bunun üçün mən sizə daha asan bilmək lazımdır. Bunun üçün şəkillər bölməsinə giririk. Şəkillər bölməsindən şəkillərimizi seçirik. Məsəl üçün, mən buradan seçəcəm, belə bir şəkillər bölməsini açacağım. Yəni, telefonda müəyyən bölmələr var qaleriyasında, özünüz bilirsiniz. Tutaq ki, mən burada bu 3 şəkli, 3, 4, 5, 6, 7, 8 şəkli köçürmək istəyirəm Drive-a. Bunun üçün həmin şəkilləri etiketləyirəm və göndər işarəsinə toxunub Drive-a qayd et. Yəni, aşağıdan bölmələr gəlir, WhatsApp-la göndər, Telegram-la göndər. Mən Drive-a göndərəcəyim üçün Drive-a köçürürəm. Və burada Drive-ıma gəldi. Gmail-i buradan dəyişə bilirsiniz. Lakin mən dəyişmirəm. Drive-ım burada papqalar yarada bilərsiniz. Yuxarıda 4 bucaq üstə gələk işarəsi var. Oradan papqa yarada bilərsiniz. Gərək duymuram. Deməli, şəkillər, seçdiyim 8 şəkil burada var adı ilə, yəni PNG-lər və qayd et. İndi bu 8 şəkil Drive-ıma köçəcək. Aha, köçdü, artıq yüklənir Drive. Bir də əziz izləyicilər, şəkillərinizi Drive-ınızdan yəni telefonun qaleriyasından silməyin. Drive şəkilləri köçürərkən pillə-pillə köçürün, yəni müəyyən bir papqanı köçürün, sonra digərinə keçin ki, sizə çaşdırıcı olmasın ki, hansı şəkili köçürmüşdüm, hansını silim, bu zaman qarışıqlıqlar yaşamayasınız deyə müəyyən ardıcıllıqla bölmələri köçürün. Yəni, burada mənim telefonumun qaleriyasında bir çox bölmələr var, mən onların çoxunu, papqalarını özüm yaratmışam. Məsəl üçün, burada var Dovunlat, Snapsit, Ailəm, məktəbimin, ondan sonra 5 yaşlılarım, 4-cü sinifim, özümün şəkilləri, uşaqlarımın şəkilləri, forum konferansları, yəni müəyyən bölmələrdir. Mən indi Restored Photos bölməsindən şəkilləri
seçmişdim. Yəni yad açan kimi yadıma düşür ki, bu şəkilləri mən drive-a köçürmüşəm. Və drive-a köçdükdən sonra mən bu şəkilləri asanlıqla siləcəm, heç bir qarışıqlıq yaşamayacağım. İndi gəlin drive-a qayıdaq görək. Bu şəkillər həqiqətən ora köçübmü, yoxsa yox? Giririk və baxırıq şəkillərə. Köçürmüşü yaxın. Gördünüz həmin şəkillər, baxın. Baxın, həmin sənət şəkilləri bura gəlib düşüb. Yəni 2, 4, 6 şəkilimiz burada olacaq. Gördünüz, həmin 18 oktyabr müstəqil. Yəni bu şəkilləri artıq mən yüklədim. Və qaleriyama gəlib bu şəkilləri drive-ıma yüklədiyim üçün, baxın, bayaqki şəkil. Mən artıq bu şəkilləri qaleriyamdan silə bilərəm. 8 şəkli cihazımın yaddaşından tamamilə silirəm və telefonumun yaddaşında yer açıram. Artıq bu şəkillər silindi. Siz də, əziz yoldaşlar, həmkarlar, siz də telefonunuzun yaddaşını çoxalda bilərsiniz. Yəni, yaddaşını, yaddaşındakı şəkilləri, videolarınızı silmək istəyirsiniz. Götürüb istifadə edə bilərsiniz. Yaxşı, mən drive-ımda indi sildiyim bir şəkildir. Bu telefonumda yoxdur, ancaq bundan istifadə eləmək istəyirəm, kiməsə göndərmək istəyirəm. Bunun üçün biz həmin şəkli yuxarısına 3 nöqtəyə gəlirik və orada kopyasını göndər var. Yəni kopyasını göndər var. Birlikdə aç var. Bizə bu gərək deyil. Yəni, baxaq, yalnızca bir dəfə. Aha, bundan biz artıq bunu göndərə bilərik. Tutaq ki, WhatsApp-la göndərəm. Drive-dan WhatsApp-la müəyyən şəxslərimə göndərə bilirəm. Bugünlük bu qədər. Əziz həmkarlarım, yoldaşlarım, siz də artıq silmək istədiyiniz, istəmədiyiniz, lakin telefonun yaddaşını Əziz həmkarlarım, siz də silmək istəmədiyiniz şəkilləri, videoları, mahnıları, dokumentləri drive-ınıza köçürməklə telefonunuzun yaddaşında yer aça bilərsiniz və bu videonu diqqətlə izləyin. İzlədikdən sonra bəyənməyi unutmayın. Əməyə hörmət olaraq video YouTube kanalıma abunə olun. Və linki paylaşın ki, bir çox insanlar yararlansınlar. Yeni videoda yeni faydalı məlumatlarla görüşənə dək. Hələlik dostlar.